Selam dostlar, YouTube kanalıma hoş gelmişsiniz. Bugün ben sizlerle Riyazət Namazov Çalışmalar 6. sınıf kitabından səhifə 103 özünüzü yoxlayan işləyəcəyəm. Birinci tapşırığa baxaq. Deyək ki, 2 ədədin cəmi 7 tam 3 ilə 2-dir. Onların nisbəti isə 3-ün 2-yə kimidir. Bu ədədləri tapın. Burada ədədlərimizin nisbəti 3-ün 2-yə kimi olduğuna görə ədədlərimizi 3 qıs və 2 qıs götürəcək. Bunların da cəmi 7 tam 3 ilə 2-yə bərabərdir. Tənliyimizi yazaq. 3 qıs üstə gəl 2 qıs bərabərdir 7 tam 3 ilə 2-yə. Beş ikiz bərabərdir. 7 tam üstdəkini düzgün olmayan kəsr şəklində yazıq. Olur 3-də 23. X də bərabərdir. 3-də 23 bölünsün 5. Bu da 3-də 23 vurulsun 5-də 1 deməkdir. Olur 15-də 23. Bizə deyirdi ki, bu ədədləri tapaq. Əvvəlcə 2x hesablayırıq. 2x bərabərdir 15-də 23 vurulsun 2-yə. Bu da olur 15-də 46. Bu da bərabər olur 3 tam 15-də 1-ə. Sonra 3 qısa hesablayaq, yazırıq. 3 qıs bərabərdir 15-də 23 vurulsun 3-ə. Burada 15-ə 3, 3-ə qısa edir. Burada qalır 1, burada qalır 5. Olur 5-də 23. Bu da 4-dən 5-də 3 deməkdir. Ədədlərimiz oldu 4 tam 5 deyilsə 3 tam 15-də 1. İndi baxaq ikinci tapşırığa. İkinci tapşırıqda deyir ki, ədədin 4-də 3-ü ilə 5-də 2-sinin cəmi ədədin neçə faizidir? 3 ilə 5-də 2-sini cəmləyirik. Yazırıq. 4-də 3 üstə gəl 5-də 2 bərabərdir. 5-ə 4 ortaq məxrəc götürürük 20. 20-də 15-in üzərinə gəlirik. 20-də 8-i olur 20-də 23. Tapdıq ki, 4-də 3, ədədin 4-də 3 ilə 5-də 2-si hissəsi 20-də 23 hissəsinə bərabərdir. Və burada biz 23-20-nin neçə faizi olduğunu tapmalıyıq. Bunun üçün 20-də 23-ü vururuq 100%-ə. Burada 20 və 100, 20-yə ixtisar gedir. Burada qaldı 1, burada qaldı 5. 23-ü də vururuq 5-ə, olur 115%. Deməli, ədədin 4-də 3 ilə 5-də 2-sinin cəmi 115%-ə bərabərdir. İndi baxırıq 3-cü tapşırığa. Tapşırıqda bizə deyir ki, A böl B bərabərdir 5-də 1, böl 6-da 1 nisbəti verilmişdir. A ədədi B ədədindən neçə faiz çoxdur? Burada biz tapmalıyıq ki, 5-də 1, 6-da 1-dən neçə faiz çoxdur? Bunun üçün əvvəlcə biz bunları ortaq məxrəci gətiririk. 5-də 1 və 6-da 1-ə ortaq məxrəci götürürük 30. 5-də 1 olur 30-da 6. 6-da 1-də olur 30-da 5. Və biz bunları ortaq məxrəzi gətirdikdən sonra məxrəzləri atıb sürətləri götürürük. A olur 6x. B-miz də olur 5x. Və tapmalıyıq ki, 6x, 5x-dən neçə faiz çoxdur.
Ona biz 5 x'ı 100% götürürük. Yazırıq. 5 x 100%'dir. Bunu x'siz de yaza bilərik. Yazırıq. 5 100%'dir. 6 nə qədərdir? 3-ün vururuq 100%-ə. Burada 5-ə 100 5-ə ixtisar edir. Burada qalır 20, burada qalır 1. 6-na vururuq 20 edir. 120%. A-mız oldu 120%. B-miz də 100% idi. 120% 100%-dən 20% çoxdur. Cavabımız olur 20%. İndi keçək 4-cü tapşırığa. 4-cü tapşırıqda deyir ki, televizorun qiyməti 8% artıb 810 manat oldu. Artımdan əvvəl televizorun qiyməti neçə manat idi? Burada televizorumuzun qiyməti əvvəl 100% idi, 8% artdı, yəni 108% oldu. Bu da 810 manatdır. Artımdan əvvəl televizorun qiymətini soruşur, yəni 100% olanda. Yazırıq. 108% 810 manatdır. 100% nə qədərdir? 108 x bərabərdir 810 vurulsun 100 bu deyilir. 81000 x də bərabərdir 81000-i bölürük 108-ə. Bəli. Cavabımız oldu 750 manat. Dəyər artımdan əvvəl televizorun qiyməti 750 manat imiş. İndi baxırıq 5-ci tapşırığa. 5-ci tapşırıqda deyir ki, Azərbaycanın görkəmli yazıçıları Cəlil Məmmədquluzadə, Nəcəf bəy Vəzirov, daha doğrusu Azərbaycanın görkəmli şairləri Nizami Gəncəvi, Məhəmməd Füzuli və Molla Pənah Vaqifin yaşları nisbəti 4.4-də 1-in, 3.8-də 7-yə, 3.8-də 7-də 5-ə nisbəti kimidir? Vaqif Nizamidən 12 il çox yaşamışsa, bu şairlərdən hər biri neçə il yaşamışdır? Burada biz əvvəlcə 4.4-də 1 və 3.8-də 7-ni düzgün olmayan kəsrlə çeviririk. Olur 4.17 8-də 31 və 5. Biz bunları ortaq məxrəci gətiririk. Ortaq məxrəci götürürük 8. 4-də 17 oldu 8-də 34. 8-də 31 özcələ 8-də məxrəci olduğu kimi qalır. 5-də olur 8-də 40. Və ədədlərimiz yəni bunların yaşları olur 34-i qız, 31-i qız və 40-i qız. Bizə də deyir ki, Vaqif Nizamidən 12 il çox yaşamışdırsa, Nizami Gəncəvinin yaşını 34 qız götürmüşdük, Vaqifinkinə 40 qız və Vaqif Nizamidən 12 il çox yaşamışsa yazırıq. 40 x çıxılsın 34 x bərabərdir 12-yə. 6 x bərabərdir 12-yə. X də bərabərdir 2-yə. Bizdən soruşur ki, bu şairlərdən hər biri neçə il yaşamışdır? Hesablayaq. Nizami Gəncəvinin yaşını götürmüşdük. 34 qısıydı Nizami qız. Bərabərdir 34-dür 2-68. Deməli, Nizami Gəncəvinin 68 yaşı var. Məmməd Füzulinin yaşını götürmüşdük 31 qız. 31-i vururuq 2-yə edir 62. Deməli, Məmməd Füzulinin 62 yaşı var. Molla Pənah Vaqifin yaşında götürmüşdük 40. 40-ı vururuq 2-yə 80. Deməli, Molla Pənah Vaqif də 80 il yaşayıb.
Cavabımız oldu 68, 62 və 80. İndi baxaq 6-cı tapşırığa. 6-cı tapşırıqda deyir ki, Azərbaycanın görkəmli yazıçıları Cəlil Məmmədquluzadə, Nəcəf bəy Vəzirov və Məhəmməd Seyid Ordubadinin yaşlarının nisbətini göstərən ədədlər 3 ardıcıl natural ədədlərdir. Bu ədədlərin cəmi 36-ya bərabərdir. Məhəmməd Seyid Ordubadi Cəlil Məmmədquluzadədən 12 il çox yaşamışsa, bu yazıçılardan hər biri neçə il yaşamışdır? Bunların yaşlarının nisbətini göstərən ədəd 3 ardıcıl natural ədəddir və cəmi 36-ya bərabərdir. Onda biz bunların yaşlarının nisbətini 11-in 12-yə, 12-nin 13-ə nisbəti şəklində göstərəcəyik. Yəni, onların yaşları olacaq 11 qız, 12 qız, 13 qız. Bizə deyirdi ki, Ordubadi Cəlil Məmmədquluzadədən 12 il çox aşağıdır. Ordubadini 13 qız götürürük. Cəlil Məmmədquluzadədən 13 qız götürürük. Məhəmməd Seyid Ordubadində 11 qız yazırıq. Cəlil Məmmədquluzadədən 11 qız götürüb yazırıq. 13 qız çıxılsın 11 qız bərabərdir 12-yə. 2 qız bərabərdir 12-yə. X də bərabərdir 6-ya. Bizdən bu yazıçıların neçə il yaşadığını soruşur. Cəlil Məmmədquluzadənin neçə il yaşadığını tapaq əvvəlcə. Yazırıq 11 qız bərabərdir 11 vurduq 6 eləyir 66 il. Nəcəb bəy Vəzirov 12 il yaşamışdı. 12 qız bərabərdir 12 vur 6 72. Deməli bu 72 il yaşayıbdı. Məhəmməd Səid Ordubadinin də yaşı 13 qız idi. 13 qız da bərabərdir 13 vur 6-ya edir 78. Dəli, bunlar 66, 72, 78 il yaşamışlar. İndi baxaq 7-ci tapşırıqa. 7-ci tapşırıqda deyir ki, qadın mürəbbə hazırlayarkən 3 stəkan albalıya 2 stəkan şəkər tozu qatdı. 39 stəkan albalıya neçə stəkan şəkər tozu lazımdır? Gəlin, burada tənasib quraq, yazırıq. 3 stəkan albalıya 2 stəkan şəkər tozu. 39 stəkan albalıya x stəkan şəkər tozu. Burada düz mütənasib şəkildə həll edirik, yazırıq. 3 x bərabərdir 39 vurulsun 2-yə, x də bərabərdir 39 vurulsun 2, bölünsün 3. 39 x-ə getdi, burada qaldı 3, burada qaldı 13. 13 də vurur 2-dir, 26. Deməli, 39 stəkan albalıya 26 stəkan şəkər tozu lazımdır. İndi baxaq 8-ci tapşırıqa. 8-ci tapşırıqda deyir ki, 3 ədədin cəmi 72-dir. Birinci ədəd bu cəmi 9-da 2-sini, ikinci ədəd isə 8-də 3-ünü təşkil edir. 3-cü ədədi tapın. Bunun üçün əvvəlcə biz bunları ortaq məxrəcə gətiririk. 9-da 2 və 8-də 3-ə ortaq məxrəc götürürük. 72 yazırıq. 72-də 16, 9-da 2, 72-də 16 olur, 8-də 3 də olur, 72-də 27. Birinci ədədimiz 72-də 16, ikinci ədədimiz 72-də 27-dir. Üçüncü ədədi dadlandırmaq üçün biz bunları cəmləyirik. Olur 72-də 43 və ədədimizdən, yəni 72-dən, 72-də 72-dən çıxırıq 72-də 43-ə. Bu da edir 72-də 29. Və burada məxrəcləri atıb sürətlərə götürürük və birinci ədədimiz olur 16 qız. İkinci ədədimiz olur 27 qız. Üçüncü ədədimiz də olur 29 qız. Və bunların cəmi də 72-dir. Tənasibimizi qururuq. Tənimizi qururuq daha doğrusu.
Yazırım. On altı kız üste gel. 27 kız üste gel. 29 kız beraberdir 72'ye. 72 kız beraberdir 72'ye. X beraberdir 1'e. Üçüncü ədədimiz, yəni 29 kız da beraber olacaq 29'a. Cavabımız oldu 29. Miqyası 1'in 2500'e, 25 milə olan xəritədə 2 məntiq arasındakı məsafə 9,6 santimetrdir. Bu miqyası 1'in 100 milə olan xəritədə bu məsafə nə qədər olacaq? Bunun üçün birinci yerə bizim miqyasımız verilib və xəritədəki ölçüsü də verilib 9,6. Biz buradan bu yolun həqiqi ölçüsünü hesablamalıyıq. Bunun üçün 9,6-nı vururuq 25 minə. Bu da edir 140 min. İkinci xəritəmizdə də miqyas 1'in 100 minədir. Və burada həmin məsafənin xəritədəki ölçüsünü müəyyən etmək üçün 240 mini bölürük 100 minə. Bu da olur 2,4 santimetr. Deməli, digər xəritəmizdə bu yolun uzunluğu 2,4 santimetr olacaq. İndi baxaq 10-cu tapşırığa. 10-cu tapşırıqda deyir ki, yer üzərindəki 200 metrlik məsafə planda 2 santimlik parça ilə göstərilmişdir. Planın miqyasını tapın. Bunun üçün biz əvvəlcə 200 metri santimetrə çeviririk. Olur. Sonra deyir ki, yer üzərindəki 20.000 santimetrlik məsafə planda 2 santimetrlik parça ilə göstərilmişdir. Miqyası tapmaq üçün 20.000-i bölürük 2-yə, edir 10.000 santimetr. Deməli, xəritədəki 1 santimlik məsafə həqiqətdəki 10.000 santimlik məsafəyə bərabərdir və miqyasımız da olacaq 1'in 10.000-ə nisbət şəklində. İndi baxaq 11-ci tapşırığa. Da deyir ki, bölən 22 və 55 ədədlərin ən böyük ortaq böləni olarsa, alına bilən qalıqların cəminin 80%-ni tapın. 22 və 55-in ən böyük ortaq bölənini tapmalıyıq bunun üçün əvvəlcə. Yəni, əbə bunu. Yəni də 11-dir. Deməli, bizim bölənimiz 11'dir və bölənden alına bilən qalıqların cəminin 80%-ni tapmalıyıq. Biz bilirik ki, qalıq bölənden kiçik olmalıdır. Ona nə bərabər ola bilməz, nə də ondan böyük ola bilməz. Və bizim burada bölənimiz 11 olduqda qalıqlarımız olacaq 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Şurada da hesablaya bilərik. Düsturumuz belədir ki, kiçik ədədin üzərinə böyük ədəd gəlirik. Sonra aldığımız cavabı bu ədədlərin sayının yarısına vurmalıyıq. Kiçik ədədimiz bizim burada olacaq 1, böyük ədədimiz də 10. 1-in üzərinə gəlirik 10-u. Sonra da bunu vururuq bunların sayına. Yəni 10 bölünsün 2-yə. 10-un üzərinə 1-i gəlirik, edir 11. Onu da bölürük 2-yə, edir 5. 11-i də vururuq 5-i olur 55. Deməli, bunların cəmi 55-dir. Amma bizdən 80%-ni soruşurdu bunun. Bunun üçün biz 55-i bölürük 100-ə, vururuq 80-ə. Burada 100 və 80 ixtisar getdi. Burada qaldı 5, burada qaldı 4. 20-yə ixtisar getdi bunlar. 5-dən 55 də 5 ixtisar gedir. Burada qalır 1, burada qalır 11. 11-də vururuq 4-ə 44. Deməli, cavabımız oldu 44. İndi baxaq 12-ci tapşırığa. 12-ci tapşırıqda bizə deyir ki,
Mağazaya gətirilmiş kələmin 80% 3 günə satıldı. Birinci gün 10 sentner, ikinci gün bundan 1,4 dəfə çox. Üçüncü günü isə ikinci günə satılan kələmin 3-də 1 hissəsi, 2 günə daha doğrusu satılan kələmin 3-də 1 hissəsi satıldı. Mağazaya neçə sentner kələm gətirilmişdir? Bunun üçün əvvəlcə tapaq ikinci gün nə qədər kələm gətirilib. Birinci gün 10 sentner kələm gətirilib. İkinci gün birinci gün gətirilənindən 1,4 dəfə çox. 10 sentneri vururuq 1,4-ə. Sentner. Deməli ikinci gün 14 sentner kələm gətirilib. Üçüncü gün də 2 günə gətirilən satılan kələmin 3-də 1 hissəsi satılıbdır. 10 sentner üzərindən 14 sentner gəlirik, edir 24 sentner. 24-ün də 3-də 1-i olur 8. Deməli 3-cü gündə 8 sentner kələm satılıb. Bizə deyək ki, mağazaya gətirilmiş kələmin 80% 3 günə satılıbdır. Bunların tapaq əvvəlcə cəmi nə qədər kələm satılıb? 10 üzərində gəlir 14-ü, üzərində gəlir 8-i edir 32 sentner. Deməli, 32 sentner kələm satılıbdır və bu da mağazaya gətirilmiş kələmin 80%-dir. Mağazaya nə qədər kələm gətirildiyini tapmaq üçün 32-ni bölürük 80-ə, vururuq 100-ə. Burada 100 və 80 ixtisar gedir. Nə? Burada qalır 4, burada qalır 5. 32 nənə 4 ixtisar edir, burada qaldı 1, burada qaldı 8, 8 də vurur 5-ə edir 40 sentner. Deməli, mağazaya 40 sentner kələm gətirilib. İndi baxaq 13-cü tapşırıqa. 13-cü tapşırıqda bizə deyir ki, 14 detal hazırlamaq, 16,8 kilogram metal işləndi. 45 belə metal hazırlamağa neçə, yəni nə qədər metal lazımdır. Tənasib qururuq. 14 detala 16,8 kilogram metal. 45 detala x kilogram metal. 14 x bərabərdir 45 vurulsun 16,8-ə. X də bərabərdir 45 vurulsun 16,8 bölünsün 14-ə. Burada 16,8 14, 14-ə ixtisar edir. Burada qalır 1, burada da qalır 1,2. 45 də vururuq 1,2-yə. Olur 4. Deməli 45 detal üçün bizə 54 kilogram metal lazımdır. İndi baxaq 14-cü tapşırıqa. 14-cü tapşırıqda deyir ki, 3 ədəd verilmişdir. Birinci ədəd cəmin 40%-i, ikinci ədəd birincinin 90%-i, üçüncü ədəd ikincidən 15 vahid azdır. Bu ədədləri tapın. Məsələni dəqiq başa düşmək üçün bir də oxuyaq. 3 ədəd verilmişdir. Birinci ədəd bu ədədlərin cəminin 40% qədər, ikinci ədəd birincinin 90% qədər, üçüncü ədəd isə ikincidən 15 vahid azdır. Bu ədədləri tapın. Burada bizə deyir ki, birinci ədəd bu ədədlərin cəminin 40%-dir. Yəni, 40% hissəsidir. Bu da ixtisar gedir, qalır 5-də 2. Deməli, birinci ədəd bütün ədədlərin cəminin 5-də 2 hissəsinə bərabərdir. İkinci ədəd birinci ədədin 90%-nə bərabərdir. Yəni, 90% hissəsinə. Bu da ixtisar gedir, 10-da 9 qalır. Deməli, ikinci ədəd birinci ədədin, yəni 5-də 2-nin 10-da 9 hissəsinə bərabərdir. 5-də 2-ni vururuq 10-da 9-a. 2 və 10 ixtisar edir, burada qalır 5, burada qalır 1. Olur 25-də 9. Üçüncü ədədimizdə yerdə qalan ədədi götürəcəyik. Birinci ədədimiz 5-də 2-di, ikinci ədədimizdə 25-də 9. Bunları artıq məsəc götürdük 25, birinci ədədimizdə oldu 25-də 10.
Bunları cəmləyirik, olur 25-də 19. Yerdə də qalır 25-də 6 hissə. Deməli, üçüncü ədədimiz bütün ədədlərin 25-də 6 hissəsinə bərabərdir. Bizə də deyir ki, üçüncü ədəd ikincidən 15 vahid azdır. Deməli, ikincidən üçüncünü çıxdıqda biz 15 alırıq, yazırıq. 25-də 9 çıxılsın. Burada məxrəzləri atırıq. Yazırıq 9 x çıxılsın 6 x sürətləri götürürük. Edir 15. 3 x bərabər olur 15-ə. X də bərabər olur 5-ə. Birinci ədədimiz olmuşdu. Bizdən bu ədədləri soruşur. Birinci ədədimiz olmuşdu 10 x. Yazırıq 10 x bərabərdir. Onu vururuq 5-ə 50-yə. İkinci ədədimiz 9 x idi. 9 x bərabərdir. 5 vurulsun 9, yəni 45-ə. Üçüncü ədədimiz də 6 x idi. 6 x bərabərdir. 6 vurulsun 5, yəni 30-a. Ədədlərimiz oldu 50, 45 ya 30. İndi baxaq 15-ci tapşırığa. Deyir ki, birinci ədəd verilmiş 3 ədədin cəminin 30%-nə bərabərdir. İkinci ədəd birincidən 1,5 dəfə böyük, üçüncü ədəd isə ikincidən 420 vahid kiçikdir. Bu ədədləri tapın. Əvvəl ədədlərimizi adlandıraq. Bizə deyir ki, birinci ədəd verilmiş 3 ədədin cəminin 30%-nə bərabərdir. Yəni, 30% hissəsinə. Bu da ixtisar gedir, qalır 13. Deməli, birinci ədəd bütün ədədlərin cəminin 13% hissəsinə bərabərdir. İkinci ədədimiz birincidən 1,5 dəfə böyükdür. Yəni, 13-ü 1,5-ə vururuq. 1,5-də 10-15 deməkdir. 10-da 3-ü 10-da 15-ə vurduqda 10 və 15 5-ə qısır edir. Burada qalır 2, burada qalır 3. Üstündə 3 getdi. 10 vur 2, 20, 20-də 1. Edə bilməli, işlemləri qarışdırdım. Məxrəzdə 10 vur 2 alır 20, sürətdə də 3 vur 3 alır 9, 20-də 9. Deməli, ikinci ədədimiz bütün ədədlərin cəminin 29 hissəsidir. Biz burada 20-də 9, 14-ə ortaq məxrəc götürürük 20. Birinci ədədimizdə olur 20-də 6 hissə. Üçüncü ədədimizə də yerdə qalanını götürürük. 20-də 9-un üzərinə gəlirik 20-də 6-nı. Bu da edir 20-də 15. 20-də 20-dən də çıxır 20-də 15-i qalır 20-də 5. Deməli, üçüncü ədədimiz 20-də 5 hissədir. Bizə də deyir ki, üçüncü ədəd ikincidən 420 vahid kiçikdir. Yəni, 20-də 9-dan 20-də 5-ə çıxdıqda 420-dir. Yazırıq. 20-də 9 çıxılsın. Məxrəzləri atırıq. Yazırıq 9-2 çıxılsın 5-2. Bərabərdir 570-ə. Daha doğrusu 420-yə. 4x bərabərdir 420-yə. X də bərabərdir 105-ə. 105-ə. Dəyərimiz 6x idi. 6x bərabər olacaq. 6-nı vururuq 105-ə. 6, 5, 30, 6, 1, 6, 630. Birinci ədədimiz oldu 630. İkinci ədədimiz 9x idi. 9-u vururuq 105-ə. 5 vur 9, 45. 9 vur 9, 9, 45. İkinci ədədimiz oldu 945. Üçüncü ədədimiz də 5x idi. 105 də vururuq 5-ə olur 525. Ədədlərimiz oldu 630, 945 və 525. İndi baxaq 16-cı tapşırığa. 16-cı tapşırıqda deyir ki, 3 ədəd verilmişdir.
Birinci ələt bu ələtlərin cəminin 49%-i, ikinci ələt bunun 7.5 hissəsi qədər, üçüncü ələt isə ikinci ələtdən 570 vahid azdır. Bu ələtlərin cəmini tapın. Burada əvvəldə ələtlərimizi adlandıraq. Bizə deyir ki, birinci ədəd bu ədədlərin cəminin 49%-dir, yəni 149 hissəsi. İkinci ədəd birincinin 7.5 hissəsi qədərdir. Bunun üçün 49-u vururuq 7.5-ə. Burada 49 və 7, 7 yoxsa gedir, burada qalır 1, burada qalır 7, 100-dən də 5, 5 yoxsa gedir, burada qalır 1, burada qalır 20. Olur 20-də 7. Yəni, ikinci ədədimiz 20-də 7 adlandırırıq. Burada birinci ədədimiz 49 idi, bunları ortaq məxəlcə gətiririk, 100-də 20-də 47-ni yazırıq, 20-də 7-ni yazırıq, 135 şəkildə. Üçüncü ədədimiz də yerdə qalan hissəni götürəcək. 135-in hissərinə gəlirik, 149 edir, 84. Yerdə də qalır 16. Deməli, üçüncü ədədimiz də olur, 16. Yəni, burada məxrəcləri atıb, sürətlərimizi götürürük. Birinci ədədimiz olur 49 qız. İkinci ədədimiz olur 35 qız. Üçüncü ədədimiz də olur 16 qız. Sonra bizə deyirdi ki, üçüncü ədəd ikincidən 570 vahid azdır. Üçüncü ədədimiz 16 qızdır. İkinci ədədimiz də 35 qız. 35 qızdan 16 qızı çıxdıqda 570 alınır deməli. 35 qız çıxılsın, 16 qız bərabərdir 570-ə. 19 qız bərabərdir 570-ə. 2 qız da bərabərdir 570-i bölürük 19-a. 30. Qısımız oldu 30. İndi ədədlərimizi hesablayaq. Bizdən nəyi soruşurdu? Bizə deyirdi ki, bu ədədlərin cəmini tapın. Ədədlərin cəmi 100x-dir. Biz burada 100x-ı tapmalıyıq. 30x 30-a bərabərdirsə, bəlkə 100x-da bərabər olacaq 100 vurulsun 30-a, yəni 3000-ə. Deməli, bu ədədlərin cəmi 3000-dir. İndi baxaq, o yedinci tapışırıq. Nə oldu? Deyir ki, tələbəz mağazasına portağal gətirildi. Birinci gün bütün portağalın 35%-i, ikinci gün 8-4 hissəsi, qalanı isə üçüncü gün satıldı. Üçüncü gün, ikinci günlə 70 kg az portağal satılmış olarsa, mağazaya nə qədər portağal gətirilmişdir? Bunu da eyni yolla həll edərək, ədədlərimizi adlandırırıq əvvəlcə. Birinci ədədimiz deyir ki, bütün portağalın 35%-dir, yəni 135 hissəsi. Bu da 5 ixtisar gedir, 20-də 7 hissə alır. İkinci gün 8-də 3 hissəsi. İkinci gün bütün portağalın 8-də 3 hissəsi satılıb. Biz bunlara ortaq məxrəc götürməliyik. 20 və 8-də ortaq məxrəc götürürük 40. Yazırıq. 40-dan 4 və 40-dan 15. Bunların cəmi oldu 40-dan 29. Yerdə də qaldı 40-dan 11 hissəsi. Bu da üçüncü gün gətirilən meyvədir. Üçüncü gün satılan.
sürətləri götürürük. Birinci ədədimiz olur 14 qız. İkinci ədədimiz olur 15 qız. Üçüncü ədədimiz olur 11 qız. Və bizə deyir ki, üçüncü gün, ikinci günə 70 kg az portağal satılıb. Üçüncü gün 11 qız satılıb, ikinci gün 15 qız. Deməli, 15 qız çıxılsın 11 qız bərabərdir 70-ə. Ona 4 qız bərabər olur 70-ə. X da bərabər olur 70-i bölürük 4-ə. Da 5. Bizdən soruşur ki, mağazaya nə qədər portağal gətirilmişdir? Mağazaya ümumi gətirilən portağalımız 40 qızdır. Biz 40 qızı tapmalıyıq. Yazırıq. 40 qız bərabərdir. 17,5-i vururuq 40-a olur 700. Dəli 700 kg portağal gətirilib mağazaya. İndi baxaq 18-ci tapşırığa. Tapşırıqda deyir ki, 3 ədəd verilmişdir. Birinci və ikinci ədədlərin nisbəti 3-ün 4-ə kimi, ikinci və üçüncü ədədlərin nisbəti 5-in 3-ə kimidir. Birinci ədəd üçüncüdən 102 vahid çox olarsa, bu ədədləri tapın. Burada ədədlərimizi adlandıraq. Burada ədədlərimizi götürək A, B, C. Deyir ki, birinci və ikinci ədədlərin nisbəti 3-ün 4-ədir. Yəni, A-nın B-yə nisbəti. Biz də verilib 3-ün 4-ə. İkinci və üçüncü ədədlərin nisbəti. Yəni, B-nin C-yə nisbəti. 5-in 3-ə kimidir. Gördüyünüz kimi, burada B-də həm 4 var, həm 5 var. Ona görə də bunu götürürük 20. Nə ilə baxırsan? B-yə yazdırıq 20. Bu ifadədə biz B-ni 4 dəfə artırdıq. Ona görə C-ni də 4 dəfə artıracaq. C-miz olacaq 12. Burada da biz B-ni 5 dəfə artırmışıq. Ona görə A-nı da 5 dəfə artıracaq. Olacaq 15. Ədədlərimizin nisbəti 15-in 20-yə, 20-in 12-yə nisbəti şəkildə oldu. Və burada biz birinci ədədimizi götürürük 15 qız. İkinci ədədimiz olur 20 qız. Üçüncü ədədimiz də olur 12 qız. Bizə də deyir ki, birinci ədəd üçüncüdən 102 vahid çoxdur. Birinci ədədimiz 15 qızdır, ikinci ədədimiz 12 qız. Deməli, 15 qız çıxılsın 12 qız bərabərdir 102-yə. 3 qız bərabərdir 102-yə. X da bərabərdir 34-ə. Bizdən də soruşur ki, bu ədədləri tapaq. Bu hissəni silək əvvəlcə. Birinci ədədimiz 15 qısı idi. 15 qız bərabər olacaq. 15 vurulsun 34-ə. Bu deyir. İkinci ədədimiz 20 qısı idi. 34-ü 20-yə edir 680. Üçüncü ədədimiz də 12 qısı idi. 12-ni vururuq 34-ə edir 408. Dəyərli ədədlərimiz oldu 510, 680 və 408. İndi baxaq 19-cu tapşırığa. 20%-li duz məhluluna. Ondakı duzun miqdarı qədər su əlavə etdilər. Alınan məhlulun qatılığı neçə faiz olar? Gördüyümüz kimi, burada məhlulun miqdarı verilməyibdir. Ona görə biz burada məhlulun miqdarını 100 qram götürəcəyik. Mək faiz məsələlərində ən asan yoldur. Və bu 100 qram məhlulumuzun 20%-i duzdur. Yəni, 20 qramı. Bizə deyir ki, məhlula duzun miqdarı qədər su əlavə edilibdir. Duzumuzun miqdarı 20 qram idi. 100 qram məhlulumuza 20 qram su əlavə olunubdur. Məhlulumuzun miqdarı olub 120 qram. Və bizdən
120 qram məhluldakı duzun faizini soruşur. Tənasib qrup əl edirik. Bu da tənasibimizdə 120 qram 100% olacaq. 20 qramı tapmalıyıq. 2 neçə faizdir? X bərabər olacaq. 20 vurulsun 100, bölünsün 120-yə. Bu da sıfırlar getdi. 12-dən 2 ixtisar getdi. 6-ya, yəni 2-yə. Burada qaldı 10, burada qaldı. Bunlar 4-də ixtisar gedirlər. Burada qalır 5. Burada da qalır. Beşi vururuq ona 50, 50-ni də bölürük 3-ə. 5-də 3, 1 dəfə, 20 qaldı. 20-də 3, 6 dəfə. Sonra 2 qaldı, onun yanına 1 sıfır atırıq. 20-də 3, 6 dəfə. Bu da 16 tam 6, 6, 6 dövr eləyir. Biz ona görə də bunu götürürük. Kəsir şəkilində olur 16 tam 3-də 2 faiz. Deməli, 120 qram məhlulda duzluq faizi 16,2% imiş. İndi baxaq 20-ci tapşırığa. Deyir ki, 10 qram şəkər 40 qram suda həll edilirsə, neçə faizli məhlul alınar? Burada 10 qram şəkər 40 qram suda həll edilir. Məhlulumuz ümumi 50 qram olur. Və ümumi 50 qram ümumi məhlulumuzun 10 qramı şəkərdir. Bizdən əməhlulun faizini soruşdur. Yəni, şəkərin faizi nə qədərdir? Bunun üçün biz ümumi məhlulumuzun miqdarını, yəni 50 qram 100% götürürük. 10 qramın da faizini bilmədiyimizə görə x götürüb tənasibimizi həll edirik. Burada x da bərabər olacaq. 10 vurulsun 100 bölünsün 50-yə. Burada 50 və 100, 50-yə ixtisar getdi. Burada qaldı 2, burada qaldı 1, onunla vurur 2 olur 20%. Deməli, 50 qram məhlulumuzda məhlulumuzun faizi 20% imiş. İndi baxaq 21-ci tapşırığa. Son ki, ədədə 50% artırdılar. Alınan ədədə neçə faiz azaltmaq lazımdır ki, əvvəlki ədəd alınsın. Tapşırıq oxumuşam. Bu ədədə 50% artırıblar, yəni 50 vahid olub 150. Bizdən soruşur, bu ədədə neçə faiz azaltmaq lazımdır ki, əvvəlki ədəd alınsın. Ədədimiz 50% artıb olub 150. Biz burada 150 hissəni 100% götürürük. Və bu ədədimizə 50 vahid artırıblar. Bunu əvvəlki ədəd alınması üçün 50 vahid azaldacaqlar. Və biz də tapmalıq, 50 vahid neçə faizdir? Yazırıq, 150 100%-dir, 50 x%-dir. Və tənasibimizi həll edirik. Burada x-imiz bərabər olacaq 50 vurulsun 100 bölünsün 150-yə. 150 və 50, 50-yə ixtisar gedir. Burada qalır 1, burada qalır 3, 100-ü də bölürük 3-ə. Edir 33, tam bu 333 gedir. Bunda kəs çıxdı, yazırıq, olur 33, tam 3-də 1. Deməli, ədədimizə 33, tam 3-də 1% azaltmalıyıq ki, əvvəlki ədəd alınsın. Sağ olun dostlar, bugünkü videomdan bu qədər. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı, videonu bəyənməyi və şərh yazmağı yaddan çıxartmayın. Digər videolarda görüşənə dək.